2 illərdir bütün azərbaycanlılara salam səsləyir. Öz soykəcinə, tarixinə bağlı xalqımın bir nümayəndəsi kimi yaratdığım fərqli etnoqrafik ansamblından sizlərə söz açmaq istəyirəm. Bu ansamblda istifadə olunan bütün musiqi alətləri illərlə əsrlərlə Tuva xalqının məişətinə, həyat tərzinə daxil olan, daha doğrusu bu yaşanmadan, mövcudluqdan doğan görüntülər əsasındadır. Həqiqətə süysəgə qradasdır. Qovuş temperaturu həm səhnə, ondan da onun sayının heç yox. Anne, çürük muhtar bu bir o bir Sülğümü həvəliyib, sülğümü. Bizim xalqımızın ilişiləri də, elə sizlərdəki kimi milli geyimlərdə sıxışır. Mərasim nəğmələri, oyunlar, xalq gəzintilərində hər kəsi özünə cəlb edir. Ali məktəbdə dərs deməklə yanaşı, mən həm də bu ansamblın bədii rəhbəri, xamos musiqi alətinin ifaçısıyam. Ağızla çalınan bu maraqlı alətdə tunvalıların ən böyük köməkçilikləri, marallar, vəfalı atların sirli sevimli meşə səsləri, tayقانın, tundranın, yazda çayların, suların ifa etdiyi səsələr, əsrarəngiz təbiət musiqilərini ifa etmək olar. Çiçək dilləri ən böyük dünya dilləri ailəsindən hesab olunur. Əhatə dairəsi şimali Çindən başlamış, Şərqi Sibirya-Sakutiya, Qərbi Sibir, Altay, Ural, Volga boyu, Şimali Qafqaz, Zaqafqaziya, Cənub-Şərqi Avropa, Balkanlar, Kiçik Asiya, İraqın şimal və şərq hissələri, Xəzər hövzəsi, Orta Asiya ərazilərində yayılmışdır. Hazırda 30-a qədər müasir türk dili var. Peçenek dili, Poloves dili, Çağatay dili Gedim Uyğur dili, Bulgar dili, Xəzər dili kimi ölü diller varlığını, mövcudluğunu gedim salnamelerdə, tarih sayfalarında yaşadırlar. <Sessizlik> Тана ниндым хамиджа, тана ниндым ялы танана, ата, យាយាយាយាយាយាយាយាយាយាយាយាយាយាយាយាយាយាយាយាយាយាយាយាយាយាយាយាយាយាយាយាយាយាយាយាយាយាយាយាយាយាយាយាយាយាយាយាយាយាយាយាយាយាយាយាយាយាយាយាយាយាយាយាយាយាយាយាយាយាយាយាយាយាយាយាយាយាយាយាយាយាយាយាយាយ

ispe türk tərbingəsə törəlü, qopştu, besən dünyanın damı, tapağı deyirlər. Altay xalqlarının yaşadığı yerlərdir. Təbiətin sərt, insanların bu sərtliyə öyrəndiyi yerlərdir. Altaylıların vətəni. Acılar olsun ki, belə mürəkkəb adamları zaman-zaman asire edib, qarışdırıblar digər millətlərə. Müasir Altaylıların yaşadığıqları Dağlıq Altay, Bö Altay diyarı sürxal xalqlarının qədim tarixində, ulu keçmişində xaçlı onda mühüm rol oynayır. Adət-ənənəsini bu gün də qoruyub saxlayıb. 6 kişi, 6 kişi, 6 adamdan ən böyük etnoqrafik qrupları: Teloutlar, Tubatlar, İlkəndlər, Teləngitlər, Teleslər, Qumanidlər, Çılqanlardır. Təbiətə, mövcudluğa dünya baxışları eyni Azərbaycanlılar kimidir. Atalar sözləri, adət-ənənələri, folklorunun külturası. Azərbaycanlı olmasam da Qonaq bərbər, dost, qardaş canlı Azərbaycan haqqında geniş məlumatım, araşdırmalarım var. Altayılların yaşadığı ərazi İramızdan əvvəl 3-cü əsrdən İramımızın 13-cü əsrinədək Oğuz Türk, Uyğur xaganlığının və Qara Qitaylar dövlətinin tərkibində olmuşlar. Bəli biri isə Qoyratların yaratdığı Cüngar xaganlığının ərazisində yaşayırdılar. Vaxt ilə Çarizmin güclü xristianlaşdırma və ruslaşdırma siyasətinə baxmayaraq, Altayıllar öz etnik varlıqlarını və dini inanclarını şamançılığı qoruyub saxlayıblar. Bu bölgələrdə hələ də seoq, sümük nəsillərinin adları qalmaqdadır. Hər iseyoq nəslinin öz adı var və hər bir nəslin üzülləri ata xətti ilə qonul sayılır. Nəsli adətənənərlərini davam etdirilir. Qarandaşlar. Azərbaycan xalqına hətsiz sevgilərimi bildirir. Onlara xoş günlər diləyirəm. Kürükdüzə can baylıu yeri deyib. Ədim türk əlifbasının meydana çıxması tarixi kökləri alimlər tərəfindən hələ də tam aydınlaşdırılmamışdır. Bu əlifba Elmə, Hun yazısı, Hun dili kimi daxil olan, çox vaxt runi və ya türk runi, runi türk yazısı kimi tanınan, əslində bir çox məşhur alimlərin yekdil qərarı gəldiyi GöyTürk əlifbasıdır. Bu yazının ilk izleri Büyük Hun İmparatorluğu'nun Eramızdan evvel 318. ilde... Qonşu Devlet'le bağladığı saziş senedinden günümüze çatan məlumatlardandır. Büyük Hun İmparatorluğu Eramızdan evvel 158. ile qədər devam etmişti. Sonralar Şerk ve Qərb Hunları olarak ikiye bölünmüştü. Bundan önceki tarihse Türk olduğu anlaşılan sakalardan... ...büyük bir Türk hükümdarı olduğu bilinen efsane kahramanı... ...Alper Tunga'dan danışır. Eramızdan evvel 1050. illerde Çin'e akın eden... ...ve burada Çu Hanedanı'nın kurdukları söylenilen dövüşken... ...Türk gövmünden söz açır. Özge dillerde, yad yazılarda, tarih kitaplarına kıskancılıkla... ...adı düşen ulu ecdatlarımızın yazı dilini... Orkun kitabeleri hack olunan tarihten 8. əsrdən çok çok evvel, zamanımızdan 2500 yıl önceye aparan dünya elminin en büyük tapıntılarından 1970. yılda Esih Kurgan'dan tapılan hazineye üst tuturuq. Türk yazı dilini 2500 yıl evvel aparan məlumat, Almatanın 50 kilometre yakınlığında İssık Göl etrafındaki Esih Kurgan'dan tapıldı. ...gızıldan tökülen dövüşçü paltarında... ...gızıl ile defn olunan... ...altın giyimli Türk Veli Ehdi'nin... ...kurgan gebrinden... ...4800 parça gızıl... ...ve çoklu kıymetli eşyalar tapıldı. Altın geyimli bu Türk Veli Ehdi'nin mezarı... ...Misir fironu tutan hamondan sonra... ...en çok gızıl çıkan mezar oldu. Fakat... ...büyük tarih... Türk tarihi için evetsiz değerdeki məlumatlar ne bu kızıllar ne de diğer kıymetli eşyalar değildi. Bir hissesi karalmış gümüş tabak üzerindeki 26 heriften ibaret iki setilik yazı kurgandan tapılan bütün kızılları kölgede bıraktı. Türk tarihinin eramızdan önceki yüz illerini aydınlattı. Yazı Orkun Əlifbasının Bası'nın harfleriyle yazılmıştı. Polat qələmlə metal üzerinde həkk olunan Türk yazısı yazı yazıydı. Eski Türk damgalarında görünen şekillere benzer bir yazı. Xanın oğlu 23 yaşında öldü. Esik halkının başı sağ olsun.